Sabirabadda 27 yaşlı gənc avtomobil vurub. Məlumata görə Hacı Qabul Radiz yolunun Sabirabad rayonunun Qaratəpə kəndindən keçən hissəsində Mercedes markalı avtomobil yolu keçən Sabirabad sakini 1983-cü il təvəllüdlü Əkbərov Vüsal Abdulloğlunu vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Onun meyidi Sabirabad rayon morquna müayinə olunmaq üçün yerləşdirilib. Faktla bağlı Baş Dövlət Yol Polisi tərəfindən araşdırma aparılır.